Birleşmiş Milletler Teşkilatının 77. Baş Assambleyasına katılmak için Birleşmiş Ştatlarda səfərdə olan Türkiye Prezidenti New York'da Merkezi Park'ta gezintiye çıkıp, şehir sakinleriyle görüşen Prezident onlardan söhbət edib, şekil çektirmek isteyen kim, Erdoğan'la söhbət etmek isteyen kim ve yanına oturmak isteyen kim. Türkiye Prezidenti hatta bazılarına məsləhətlər de verir. Maraqlı görüntüler var, baxaq. Maraqlı gəzintidən sonra Erdoğan New York'daki restoranların birinde yemek yiyip, burada da maraqlı diyalog yalanıb, deməli yanına gələn bir nəfər Erdoğanla söhbətləşib və onu tərifləyib, deyib ki dünyanın ən yaxşı prezidentisən. Biz deyək. Hello. Nice to meet you. People from Burkina Faso, that's the best president in the world.